30%. 2030-cu ilə dək Azərbaycanda ümumi enerji istehsalı gücündə bərpa olunan enerjinin payı məhz bu rəqəmlə hədəflənib. Kifayət qədər iddialıdır, lakin mümkünsüz deyil. İstehsal gücü dedikdə burada söhbət 1500 megavattan gedir və 2 ay əvvəl elə Gülüstan sarayında təməli qoyulan Xızı-Abşeron külək elektrik stansiyası, eyni zamanda bir neçə saat təməli qoyulacaq Qaradağ günəş elektrik stansiyası ilə bunun 470 megavatı təmin olunacaq. Yerdə qalan hissənin reallaşdırılması üçünsə həm kifayət qədər potensial, eyni zamanda investor marağı da var. Prezident İlham Əliyev bərpa olunan enerji mənbələrindən geniş istifadə etməklə Azərbaycanın yaşıl artım ölkəsinə çevrilməsini milli prioritet kimi müəyyənləşdirib. Bərpa olunan enerji sektorunun inkişafı həm də ölkənin enerji təhlükəsizliyini gücləndirmək siyasətinin tərkib hissəsidir. Qaradağ Günəş Elektrik Stansiyası Birləşmiş Ərəb Əmirliklərinin Mastar şirkəti tərəfindən inşa olunacaq. İnvestisiya dəyəri 225 milyon dollar olan layihə, günəş enerjisi sayəsində ilk xarici sərmayə əsaslı layihədir. Stansiya ərazisində 500 mindən çox günəş panelinin quraşdırılması gözlənilir. Bu, Azərbaycanda ilk, eyni zamanda regionda ən böyük günəş enerjisi layihəsidir. Mastar şirkəti olaraq biz bu sahəyə dünya üzrə 16 ildən artıqdır ki, investisiya yatırırıq. 14 hegavat enerji istehsal etməklə dünyanın ən böyük bərpa olunan enerji şirkətlərindən biriyik. Azərbaycan öz investisiya mühiti və potensialı ilə bizi sərmayə yatırmağa cəzb etdi. Mastar ərəbcə mənbə mənasını verir. Azərbaycanın su, günəş, külək, biokütlə, geotermal və digər bərpa olunan enerji potensialına nəzər saldıqda bu söz həm də rəmzi məna almağa başlayır. Təkcə işğaldan azad olunmuş torpaqlar 7200 megavat günəş, 2000 megavat külək enerji potensialına malikdir. Ölkəmizin daxili su ehtiyatlarının isə təxminən 25%, yəni illi 2 milyard 560 milyon kubmetri bu ərazilərdə formalaşır. İlkin təhlillərə əsasən Kəlbəcərdə günlük 3093 kubmetr, Şuşada isə günlük 412 kubmetr termal su ehtiyatlarının mövcud olması ehtimal edilir. Beləliklə, 230 megavat gücündə Qaradağ Günəş Elektrik Stansiyasının istifadəyə verilməsi ilə ölkənin ümumi enerji balansında bərpa olunan enerji üzrə gücün payı 16,5%-dən 21,2%-ə çatacaq.